Mən günü-gündən bu gözəlləşən, işıqlı dünyada necə əl çəkim? Bu yerlə çarpışan, göynənəlləşən, dostdan, aşinadan necə əl çəkim? Dönmə bir şəbnəmə yaz səhərində, könül, günəş kimi parla yerində. Göylərin lacivərd ətəklərində gedən bu qavğadan necə əl çəkim? Təbiət varlıdır, təbiət xəsis. İşlədərkən onu sən ey mühəndis. Məndə qardaşlara verdiyim bu his, bu incə mənadan necə əl çəkim? Sən aldın aşını yeni hisslərdən. Ey cavan qələmim, düşmə bəhərdən. A dostlar, söyləyin, mən bu hünərdən, bu təbi vəladan necə əl çəkim? Bu təbi vəladan necə əl çəkim?